Doktor Səkinə Abdullayeva ali tibbi təhsilə malik terapevt kosmetoloq, kök hüceyrə və estetik tibb sahəsində ixtisaslaşmış mütəxəssisdir. O, uzun illərdir ki, dəri sağlamlığı, yaşlanmanın qarşısının alınması və regenerativ tibb üzrə elmi əsaslı yanaşmanı klinik praktikada tətbiq edir. Təhsil və ixtisaslaşma. 2004-2010 Azərbaycan Tibb Universiteti Müalicə İşi Fakültəsi. 2010-2011 Internatura. 2012-2019 Həkim terapevt kimi fəaliyyət. 2020 Həkim kosmetoloq ixtisası üzrə fəaliyyətə başlayıb. 2022 Kök hüceyrə təhsili, İstanbul Universiteti. Doktor Səkinə Abdullayeva müasir estetik prosedurlar, botulinoterapiya, dolğu tətbiqləri, biorevitalizasiya, mezoterapiya və regenerativ tibbi texnikalar üzrə yüzlərlə pasientlə işləyib. Onun iş yanaşmasının əsasında anatomik dəqiqlik, təhlükəsizlik və təbii nəticələr dayanır. Eyni zamanda o, sosial mediada və peşəkar platformalarda maarifləndirici çıxışları ilə tanınır, dəri sağlamlığı haqda elmi əsaslara söykənən məlumatlar paylaşır və pasientlərə fərdiləşdirilmiş müalicə planları təqdim edir.